İyul-avqust ayları ərzində Gədəbəy rayonunun Miskinli yaylağının ərazisində orijinal üslublu yaylaq yurdu adlı etnoqəsəbənin yaradılacağı nəzərdə tutulub. Etnoqəsəbənin ərazisində yaşayış yurdları ilə yanaşı cıdır meydanı, yaylaq bazarı, sənətkarlıq güşəsi, Dədə Qorqud ocağı, yaylaq yatağı, pəhləvan meydanı, Aşıq Ələsgər ocağı, yaylaq süfrəsi və digər tematik sahələr yaradılacaq. Yaradılacaq etnoqəsəbənin iyul-avqust ayları ərzində turistlər və qonaqlar üçün fəaliyyət göstərəcəyi nəzərdə tutulub. Avqust ayının İlk yarısında etnoqəsəbənin ərazisində 3 gün ərzində geniş miqyaslı el şənliyi təşkil ediləcək.